Bundan əvvəl danışdıq bu hesablar nə idi, cash-in içində olan individual hesablar nələrdən ibarətdir, hamısından danışdıq. Baxın, bunlardan hamısından danışdıq. İndi hesabların bağlanışı haqqında danışacağıq. Hesabların bağlanışı nə deməkdir? Qısası, hesabın debitində, kreditində nələr baş veribsə, yekunda yerdə qalan qalıq. Bu hesabın bağlanışı adlanır. Nəyə görə lazım bizdə yekunda yerdə qalan qalıq? Yazıca gələrsə, mən bayaq deyirdim, TIB-nin, trial balansın izahında. Deyirdim ki, trial balans nədən əmələ gəlir? Ledger hesablarının son qalıqlarından. Bu da ledger hesabıdır özünə görə. Bunun son qalığını hesablayacaq, sonra o son qalığı yazacaq TIB-yə, qabağına da yazacaq cash. Bu da TIB-nin hazırlanması. Bunu da tətbiq edəcək növbətlərin hamısına, onun da işimiz qutaracaq. Bu qədər sadə. Gəlin, bu artıq əski şeyləri mən buradan yığışdırım. Sonra başlayaq işləməyə. Deməli, baxaq birinci, bura debitdir, bura kreditdir. Baxaq birinci, debit tərəfdə nə qədər var, kredit tərəfdə nə qədər var. Sonra sizə balaca bir nüans deyəcəm, keşdən bağlı. Xəttimi çəkirəm, səliqəli. Debit tərəfdə var 7.1.18.20.5 20.500. Bura vergi qoyuram. Digər tərəfə baxaq. 1500, 3500, 5000, bu da 5000, 10000, 12000, bu da 2000, 14000. 14000 də burada var. Nə deməkdir bu? Pula baxırıq, cash. Bu deməkdir ki, bizə period ərzində 20000 pul gəlib, 14000 pul çıxıb. Deməli, yekunda nə qədər pulumuz var? 6500. Düzdür cavab. 6500, çünki başlanğıc balans yoxdur. Adətən burada yazırlar, başlanğıc balans filan qədər. Amma bizdə başlanğıc balans yoxdur. Yəni, sıfırdırsa yazmaya da bilərik. Çünki nəyə görə? Görür ki, kapital hələ təzə qoyulub şirkətə bu period ərzində. Yəni, gələn periodda bu kapitalı yazmayacaq. Çünki period qoyulub bu periodda. Gələn periodda biz başqa ücret transaksiyaları yazacaq. İndi, adətən necə yazırlar bunu? Bağlanış balansını. Gəlin, mən biraz aşağıdan sərgəli formada yazdım. Çünki orada yer yoxdur. Tutaq ki, məndə var cash hesabı. Qısaca olaraq mən yazıram burada. Inflow, outflow. Əslində, belə yazılmır. Mən sadəcə burada yer, kifayət qədər yeri yoxdur bu kapitala görə. Onun üçün aşağıdan yazıram. Yəni, bunların hamısını da bir-bir yazmamaq üçün mən yazıram sadəcə inflow 20.500. Outflow buradakı 14.000. Görürəm ki, burada 6.500 çatmır. Baxın, bu tərəfdə, kredit tərəfində. 6.500 çatmır. Bu 6.500-ü mən bura özüm yazıram və bunun adına qoyuram. Buna xüsusi ad vermək lazımdır. Harada ki, biz balanslaşdırıq, orada xüsusi ad vermək lazımdır. Və həmin ada mən deyirəm balancing figure hələ ki. Balancing figure. Figure rəqəmdir. Balancing də balanslaşdırmaq üçün. Balanslaşdırmaq üçün qoyduğumuz rəqəm qısası. 6500. Yəni bunu mən başqa rənglə yazım ki, sonra bilək. 6500. Məqsəd nəyə? Bunu belə yazmaqda məqsəd nədir? Altına mən bunların hər ikisini xətt çəkirəm. Mən demişdim axı, debitlə kredit bir-birinə bərabər olmalıdır. İndi baxaq. 20.500 debit. 14.6.500. 20.500 də kredit. Bərabərdir? Bərabərdir. Deməli, hər şey əladır. İndi, trial balansa, TIB-yə nə gedir? TIB-yə hansı rəqəmi qoymaq lazım? Baxın, burada qoyduq, 6.500. Bu, bizim əlimizdə olan puldur. Yəni, gələn gəlib, xərcləyən xərcləmişik, yerdə qalan pul 6500-dür. Və biz də report edirik, maliyyə hesabatları hazırlamağa çalışırıq. Ona görə maliyyə hesabatlarında göstərməliyik 6500. Göstərməli ki, əlimizdə 6500 pul var. İndi, biraz aşağıda bu barədə danışanda mən sizə bir şey demək istəyirəm. Yazıca gəlirsə, lap əvvəllər mən sizə demişdim, balance sheet göstərir müəyyən bir periyoda olan vəziyyəti, müəyyən bir tarix olan vəziyyəti yazıram.
Balance sheet as at. As at. 31. Tutaq ki 12. 2015. 2016 ilə qutarmayıb. Yəni, bu ifadə nədir? Bu deyir ki, aşağıda olan rəqəmlər və s. bunlar hamısı X, Y, Z şirkətinin 31 dekabr 2015-ci il tarixinə olan günə balansının vəziyyətini göstərir. 30 dekabrı göstərmir. 1 yanvara göstərmir. 31 dekabrı göstərir. Okey? Bax, bu belə. Ona görə nəqd pul, cash, balans hesabı olduğu üçün biz də deyirik ki, cash as at 31-12-2015 31-2015 tarixinə olan nəqd pulun miqdarı. O da 20.500 gəlib, 14.000 gedib, 6.500-dür. Baxın belə. İndi profit and loss hesablarına çatanda o haqda da biraz danışırıq. Bayaq yazıdası demişdim bir nüansı çatdıracağım fikir bizə. Həmin nüans nədir? Məndə qaldı 6.500. Mən bunu kredit tərəfdə yazıram o məqsədlə ki, bu aşağıları mən bir bağlaca tənzliyim ki, yerim olsun növbəti məsələni izah eləməyə. Bunu 6.500-ü mənim kredit tərəfdə yazmamda məqsəd nədir? Birinci məqsəd. Görürsünüz ki, debit tərəf daha çoxdur, kredit tərəf daha azdır. Balanslaşdırmaq üçün yazmalıyam bura. İkinci, bura yazılan məbləği, bu tutaq ki, 2015-ci ilin sonuna da year end yazıram. Year end 2015. Sonra 2016-cı ili mən başlayanda yazmağa. Buralarda biraz da təmizləyim. 2016-cı ili mühasibatlığına başlayanda mən nə etməliyəm? Təzən açmalıyam cash hesabı. Cash. Yazmalıyam bura balance brought forward. Gətirilmiş balans. Açılış balansı. Opening balance. Müxtəlif adlar var. Və çarpaz olaraq bu 6500-ü yazmalıyam bura. Çarpaz olaraq, həmişə yadda saxlayın. 6500. Burada qalsaydı hansısa məbləğ, onu mən çarpaz olaraq yazacaqdım bura. Amma, bayaqdan demək istədim nədir? Heç vaxt pulun, nəqd pulun, ledger hesabında, kredit tərəfdə, debit tərəfdən daha çox məbləğ görmək olmaz. Nəyə görə? Çünki pul minus ola bilməz. Bizə verirlərsə 100 manat, biz maksimum 100 manat xərcləyə bilərik. 100-dən artıq xərcləyə bilmərik. Cash ledgerində. Praktikada əlbəttə xərcləyərik. Borc götürərik, əlavə xərcləyərik. Yaxud bankda bizim overdraft hesabımız var, əlavə xərcləyərik. Bu üçün başqa ledgerdir. Cash ledgerində debit kreditdən çox olmalıdır, yaxud bərabər olmalıdır. Yekun rezultat 0 olmalıdır. Əgər kredit çoxalırsa, təzə ledger açılır və adına deyilir overdraft. Yəni, bank hesabımızda olandan çox işlətmişik. Və o, overdraft. Bizim aktivimiz deyil, pasivimizdir. Tez aşağıda qeyd edeyim. Deməli, cash, asset, overdraft, liability. Okey, əla. Gəlin testə davam edək, növbəti hesabların bağlanışına baxaq. Biri yuxarıda qaldı, səhv etmirəmsə. Yuxarıda qalan nə idi? Kapital hesabı. Bu video yaman səliqəsiz alındı. Deməli, kapital hesabının bağlanışı asandı. Bir dənə gəlib bizə 7000. Deməli, burada var balans 7000. 3 dənə sıfır. Deməli, mən bura balancing figure, BF deyirəm adına. Balancing figure qoymalıyam 7000. Ki, iki tərəfdə bir-birindən bərabərləşsin. 7000-7000 olsun. Sonra gələn il kapital hesabı axı kredit hesabıdır. Yəni, liability-dir. Ona görə gələn il bu 7000-i mən çarpaz keçirəcəm kredit tərəfə və opening balance kimi göstərəcəm.
Bura biraz səliqəsi oldu. Keçən növbətlərdə daha səliqəli başa düşəcəyik. Bank loan. Bank loanunu bağlamaq üçün. Burada məndə var 1000. Deməli, mən də bura yazmalıyam 1000. Balancing figure. Baxın, elə bu 1000-lər ki var. Mən balancing figure-lər yazıram. Bunlar gedir trial balansa. Purchases. Purchases expense hesabıdır. Bunu da balanslaşdıran 5000. Hansı gedəcək? Trial balansa. Trade accounts payable balans hesabıdır. 5000 artıb, 5000 azalıb, yekun 0. Deməli, trial balansda trade accounts payable-ın qarşısında 0 görəcəyik. Rent 3500 ödəmişik, deməli balanslaşdıraq 3500. TB-yə gedəcək bu. Shop fittings 2000, 2000 də yazıram X tərəfə, gedəcək bu. Bayaqki misalı bir də deyim, tutaq ki, shop fittings 2015-ci il tarixi nədir? 2016-cı il tarixinə shop fittings hesabı yazanda 2016. Bu 2000 çarpaz olaraq gələcək bura. Ona mən deyəcəm yenə 2000, amma deyəcəm opening balance. Oldu? Və sonra davam edəcəm başqa nəsə transaksiyalar varsa onları yazmağa. Yəni kredit tərəfdə yazmağıma baxmayaraq Shop fittings, yəni ki, mebel və s. Bunlar hansı ki, aktivlərdir. Mənimdir, yəni biznesindir. Kredit tərəfdə yazmama baxmayaraq, mən gələn periodda onu çarpaz keçirəcəm debit tərəfə. Okay. Görə yerdə nə qaldı, nələri bağlamaq lazım? Sales. 10.001 satmışıq, 2501, deməli 12.500. Bunu test təmizləyək, 6 yox, çox oldu. 12.500 bir də yazaq, başqa rənglə 12.500. Trade accounts receivable 2500 gəlmişdi, 2500 getdi, qaldı balans 0. Bank loan interest PNL-də 100 ödəmişik. Deməli balans 100 gedəcək TB-yə. Other expenses 1900 ödəmişik, deməli 1900-də gedəcək TB-yə. Drawings 1500, deməli 1500-də görünməlidir. Baxın belə. İndi növbəti dərsdə burada elədiyimiz bu hesabları ki bağlamışıq, həmin hesabları cəmləyib bir dənə trial balans alacağıq. Olacaq gözəl.